İkisi de bir xahişim var. Gözəl ad qoymuşsunuz, Bumerang. Həyatda nə inirsən, bir gün qayıdır sənə. Bəlkə də elədiyiniz yaxşılığı qayıtmasını istəyirsiniz. Ona görə də belə deyirlər, kömək eləyir Samiya. Həyatda heç kəsin, heç kəsin boynunda qalmır. Bir gün mütləq, ciyərini sökə-sökə Allah alır onunla. Necə ki, ermənilərdən aldı, hələ də alacaq inşallah. Eləcə də yetim yesirin, heç vaxt bu vəzifədə oturanların boynunda qalmayacaq. Bir yollarında ciyər söküləcək alınacaqlardan. Həmşə haqqımı yeyiblər. Amma Allaha tapşırmışam hamısını. 25 ildir ürək xəstəsiyəm. Şəkər xəstəsiyəm. Müraciət elədim, əlilliyə dedilər. Düzdür. Əmək qabiliyyəti ütirmişsən amma. Sənə çörək verən yoxdur. Sondum abrıma, həyama oturdum ki, Allah qismət eləyər, 22 stajım var. Pensiyamı alaram halallığına. Pensiya vaxtı çatanda, indiki vəzifədə oturanlar gecə yatıb yuxudana görürlər, səhər tezdən qərarı verirlər. 12 il əmək stajınla 25 ilə qaldıranda fikirləşmədilər ki, bu yetim yesirinə günə qan alacaq. Onların ahını necə yiyirlər görəsən. Allahım, Rus kimi böyük dövlətində 20 ildə əmək stajı, indi bizdə böyük 25 il. Müraciət edirəm, deyirlər, heç nə. 22 il çəkdiyini, özülümü verdiyini, vergilər hamısı tapdaladılar, keçdilər. İndi fikirləşin, 130 manat qocalıq verirlər, heç bir gündə işləməmiş kimi. Ona yaşamaq olar, günü-günlə bağlaşmaq olar. Yaşamaq cəhənnəm olsun, yaşadan Allahdır. Haqqımı tapdalamaq sevmirəm mən. İstəyirəm, siz kömək olasınız, tək mənə yox, mən kimiləri, minlərin adamları. Hər yerə müraciət eləmişim, heç vecdərinə də döyür. O milli məclis otobüya qaldıranlar var. Onlar istəyirəm Allahdan zəlli günə qalsınlar, günahsızlar çıxmaq şərti ilə. Çünki hamısı müraciət eləmişim, heç cavabı da vermirlər adama. Təqsir onlardadır. Hamısı təqsir onlardadır. Gözəl prezidentimiz var, ürəyi imşaq mərhəmətdir. Onun çürəyi tutsun onları, onların burnundan tökülsün. Dədə Heydərin ruhu qənim olsun onlara ki, bax, belə eləyirlər insanlara qarşı. Xahiş edirlər mümkünsə, kömək olun.